Bir ara kim oxuduğu kitabını məzəmata endirmək istəyirdisə, yazıçı Orhan Pamukun Yeni Həyat romanından bu cümlə ilə iqtibas gətirirdi. Bir gün bir kitab oxudum və bütün həyatım dəyişdi. Bu cümləyə bir balaca dəyişiklik etməli olacam. Bir gün bir kitab oxudum, həyatımda baş verən dəyişikliklər yadıma düşdü. Mənim halımda bu bir kitab Anqolalı yazıçı Rosa Eduarda Agualuzanın Keçmişsətan adam əsəridir. Keçmiş satan adam Felix Ventura Anqolada qəribə bir işlə məşğul olur. Ona müraciət edən şəxslərə keçmiş uydurur. Müasir dövrə tətbiq etsək, fake CV düzəldir. Lakin günlərin bir günü hərbi fotoqraf Jose Buhman Felix Ventura'nın qapısına döyür. Bununla da ard-arda qəribə hadisələr baş verir. Həmin qəribə hadisələrin səbəbi isə kitabın sonunda bəlli olur. Və bütün hadisələr ev gekqosunun dili ilə nəql edilir. Mənim kimi bilməyənlər üçün Gekko Kärtənkela növüdür. Başqa bir məsələ, əsərdəki Gekko əvvəlki həyatında insan olub, özü də yazıçı Borges. Müəllif bunu müsahibəsində öz etiraf edir. Kitabımda Borges Luandada bir Gekkonun bədənində təkrar təcəssüm edir. Gekkonun xatirələri epizodik olaraq Borgesin həyatı ilə üst-üstə düşür. Yəni Borgesə ikinci bir şans vermək istəmişəm. Kertenklenin nəql etdiyi bu hekayədə unutduğum xatirələri vərdişlərmə yad saldım. Məsələn, əsərin əvvəlində uşaqlar bağdan meyvə oğurlayırlar. Yazıçı isə onların bu hərəkətinə belə aydınlıq gətirir. Çox güman ki, onlar bunu heç meyvə üçün də eləmirlər. Mənə elə gəlir, uşaqlar məs riskə görə bu işə əl atırlar. Bəlkə də gələcəkdə onlar üçün risk yetişmiş əzgil dadında olacaq. Kitabın bu yerində fərqinə vardım ki, məndə də riskindadı var. Bu nikatin dadıdır. Siqaret tüstüsü lüğətimdə risklə əlaqəlidir. Çünki məktəb vaxtı bir dəfə rəfiqələrimlə qızlar tualetində siqaretin dadına baxmışdıq və az qala təlim-tərbiyə işləri üzrə zavuca tutulurduq. Hələ də o riskin adrenalinini canımdan çıxmayıb. Bir başqa yerdə Aqualouza baş qəhrəmanından belə yazır: "Nahar vaxtı Felix Ventura qəzetləri gözdən keçirir, diqqətlə vərəqləyir və əgər hansısısa bir məqalə ona maraqlı gələrdisə, bənövşəyi mürəkkəbli qələmlə işarələyirdi." Yeməyini bitirəndən sonra məqaləni səliqə ilə kəsir və bir qovluqda saxlayırdı. Bu isə nə oxuyanda yadıma düşdü ki, hələ internetin olmadığı vaxtda televiziya proqramları üçün qəzet alırdıq. Orda lətifələr, maraqlı məlumatlar olanda mən də onları kəsib qeyd dəftərimə yapışdırırdım. Sonra başqa bir yerdə belə bir hissə var. Niyyətini özüm də bilmirəm, amma Richard Barto'nun ingilis dilinə tərcümə etdiyi 1001 gecə nağıllarından ötrü darıxıram. Atamdan gizli ilk dəfə oxuyanda Təqriban 8-9 yaşım olardı. Ona görə gizli oxuyurdum ki, o vaxtlar hələ də ədəbsiz kitab hesab olunurdu. Artıq min bir gecə nağıllarına qayıda bilmirəm. Əvəzində daim yeni yazçılar kəşf edirəm. Məsələn, buralardan olan Kutseni çox bəyənirəm. Heç bir mərhəmət və qəzəb bilməyən kəskinliyinə və dəqiqliyinə görə. Mən isə anamdan gizli oxuyurdum. Atamın bu mövzuda qadağası yox idi. Yadımdadır, anam Suad Dərvişin Fosforlu Cəvriyə romanını gözdən uzaq bir yerdə saxlayırdı. Qadağan olunmuş meyvə prinsipi bizim halda da keçərlidir oldu. Mən o əsəri gizli-gizli oxumağa başladım. Böyük bir peşmanlıqdan başqa bir şey deyildi. İndiyə kimi anamın niyə ehtiyatlı davrandığını hələ də başa düşməmişəm. Üstəlik nəzərə alsaq ki, həmin vaxta kimi artıq Anna Karenina-nı oxumuşdum. Altını karandaşladığım, xatirələrimlə səsləşən növbəti qeyd bu şikayət oldu. Artıq heç kim məktub yazmır. Səmimi deyim, insanların yaxşı kağızlara yazılan, üstünə ətir damladılan Zərfinə qurulmuş çiçəklər, rəngarəng lələklər, saç telləri qoyulan əsl məktublarda bir-biri ilə əlaqə saxladıqları zamanlar üçün çox darıxmışam. Partaylonun məktubları evimizə gətirdiyi zamanlar üçün, məktubu aldığımızda, açdığımızda, oxuduğumuzda yaşadığımız sevinç və təşviş üçün. Cavab yazarkən hər bir kəlmənin sonra ölçüləcəyini, mühakimə ediləcəyini, qoxlanacağını, dadına baxılacağını Hətta bəzilərinin zamanın burulğanından sağ çıxa bilərsə, illər sonra təkrar oxunacağını bildiyimizdən sözləri diqqətlə seçərək, məktuba ötürdüyümüz işığı və hərarəti ölçüb-biçərək, ətrini hissədərək göndərdiyimiz etina üçün içimdə xəfif bir nisgil hissi var. Mənim də məktub almaqdan, məktub yazmaqdan xoşum gəlir. Hətta mobil telefonlar həyatımıza girəndən sonra da uzun müddət bu vərdişə sadiq qalmışam. Kənddə yaşayan xalam qızı ilə məktublaşırdım. Hətta təzə aldığım dırnaq boyasının rəngini göstərmək üçün məktubu olaqdan damızdırdığım da olub. Son xəstələnəndə rəfiqəmlə məktublaşırdım. Bu da depressiyaya düşməməyimin əsas səbəbi idi. Hər dən həmin məktubları təkrar oxuyuram. Qəribə nostalji hisslər yaşayıram. O vaxtki lamiya'nın çılğınlığı üçün darıxıram. Bütün bunları danışa-danışa adamda belə bir təəssürat oyana bilər ki, sanki Aqualoza bütün işini gücünə atıb Mənim xatirələrimi göndərmə etmək üçün roman qələmi alıb. Əlbəttə, kitab bir yerdən sonra kəskin sujetli drama çevrilir, siyasi məsələlərə toxunur. Bir də ailərsan ki, kərtənkələnin danışdığı hekayə nağıl olmaqdan çıxıb, vətəndaş müharibəsinin dəhşətlərini təsvir edir. Yazıcı kaş unundaydım əsərində olduğu kimi, burada da milli kimlik, yaddaş, unutqanlıq məsələlərini qabardır. Anqola elə bir ölkədir ki, sakinləri yeni keçmişə yiyəlmək, keçmişlərini dəyişdirmək istəyirlər. Çünki ağrıları, yaraları o qədər dərindir ki, başqa bir insana çevril məsələl sağ qala bilməyəcəklər. Bu kitab ölkə müstəqillik qazandıqdan sonra insanların yeni cəmiyyətə ayaq uydurmaq, köhnə yaraları, tarixin qanlı səhifələrini unutmaq, ya da belə deyək, bütün bunlarla yaşamaq cəhdidir. Müəllif özü də müsahibəsində deyir ki, bu şübhəsiz ki, yaddaşa və onun hilələrinə, həmçinin kimliyin formalaşmasına həsr olunmuş bir kitaptır. Ümid edirəm Fabula nəşriyyatı Aqualuzanın başqa romanlarını da dilimizə tərcümə edəcək və biz oxucuların yazçının yaradıcılığı ilə tanışlığı davam edəcək.